O insanlar ki, həqiqətən imamı gözləyirlər, həqiqətən onun gəlişinə etiqad bəsləyirlər, onların da bir sıra məsuliyyətləri vardır. İlk olaraq bunu qeyd etmək lazımdır ki, hər bir insan ki, İmam Mehdi əqidəsi ilə yaşayır, İmamı gözləyir və onun varlığına bir əqidəsi vardır, bir inamı vardır. İlk öncə onun öhdəsinə düşən vəzifə budur ki, öz imamını tanısın. Burada tanımaq bir neçə məna kəsb eləyir. İlk olaraq imam kimdir, hansı soydandır, onu tanımalıdır və bununla kifayətlənməməli. Eyni zamanda imamın pozisiyasını, imamın mövqeyini tanımalıdır. Yəni bir insan bilməlidir ki, imam bu aləmdə, yaşadığımız bu aləmdə imam kimdir və hansı mövqeyə malikdir, hansı məqama malikdir. Əks halda imamı gözləməyin heç bir mənası yoxdur. Tanımağın üçüncü bir hədəfi və məqsədi də budur ki, insan bu dünyadan cahiliyyət ölüləri kimi getməyə. Hədislərdə də var ki, o insan ki, ölə və bir halda ölə ki, zamanəsinin imamını tanımadan dünyadan gedə, bu insan eyni ilə cahiliyyət dövrünün ölülərinə bənziyir. Onlar kimi dünyadan getmiş olur. Yəni, müasir zamanımızda da belədir. O insan ki, ölə ancaq zamanəsinin imamını, zamanəsinin imamının o qoyduğu qayda qanunları tanımaya, o insan elə cahiliyyət dövrünün ölüləri kimi dünyadan getmiş olur.